Zərdab rayonunda 7 kilometr uzunluğunda yerli əhəmiyyətli Gəlməli Bəyli Allah Qulubağı avtomobil yolunun yenidən qurulması işləri artıq sona çatdırılıb. Respublika əhəmiyyətli Ucar Zərdab Ağcabədi avtomobil yolunun 32-ci kilometrindən ayrılan avtomobil yolu 4-cü texniki dərəcəlidir və 3 kəndin 4000-dən artıq əhalisinin rayon mərkəzinə və qonşu rayonlara çıxışını təmin edir. Uzun müddətli istismar nəticəsində yol örtüyünün tamamilə sıradan çıxıb, yol əsasında çoxlu sayda çökmələr, çalalar əmələ gəldiyindən bəzi hissələrində torpaq yatağının genişləndirilməsinə ehtiyac var idi. Təbii ki, yolun bu vəziyyətdə olması gediş-gəlişi çətinləşdirməklə yanaşı, yol boyu kənd təsərrüfatının inkişafına da mənfi təsir göstərirdi. Aparılan təmir işləri çərçivəsində torpaq yatağının deformasiyaya uğramış hissələri qazılaraq çıxarılıb. Yol boyu su ötürücü quruqlar tamamilə sıradan çıxdığı üçün suların normal ötürülməsini təmin etmək məqsədi ilə müxtəlif diametrlərə malik yeni su ötürücü borular quraşdırılıb, izolyasiya işləri aparılıb və s. Zərdab rayonunun Gəlməli Bəyli Allah Qulubağı avtomobil yolunun yenidən qurulması yol boyu yaşayan əhalinin Respublika əhəmiyyətli Ucar Zərdab Ağcabədi avtomobil yoluna çıxışını təmin etməklə istər rayon mərkəzinə istərsə də qonşu rayonlara rahat gediş-gəlişinə şərait yaradacaq. Avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaratmaqla yük və sənicin daşımasını asanlaşdıracaq. Bundan başqa kənd təsərrüfatının inkişafına təkan verməklə məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hərtərəfli şərait yaradacaq. Tikinti layihəsinə uyğun olaraq növbəti mərhələlərdə isə zəruri olan yerlərdə avtobus dayanacağı tikilib. Siqnal dirəyi, yol nişanı və məlumat verici lövhə quraşdırılıb. Yol boyu xətlənmə işləri aparılıb.